telefonla şəkil çəkib saxlamaq olar mı? Məsləhət görmür. Yaxşı deyil. Xüsusən də bunu qadınlarda heç düzgün deyil. Nə üçün, qardaşlar? Çünki nə qədər fitnələr var ki, elə bu şəkillərdən törəniblər. Nə qədər qadınlar var ki, bəlkə öz xüsusi şəkillərini çəkiblər, sonra telefonu itirib və s. və internet şəbəkələrində bu şey yayılır. Ailələr dağılır bu şeylərdən. Və həmçinin bu şəriət tərəfindən də bəyənilmir. Ona görə məsləhət görmürəm ki, şəriət tərəfindən şəkil çəkdirmək haqqında bilirsiniz, naslar var. Baxmayaraq ki, ixtilaf oradadır ki, bunlar fotoaparatla çəkilən şəkillər aid yoxsa əllə çəkilən, ən aşağı variantı bunun bu iş düzgün əməl deyil. Ən aşağı variantı. Şəriət baxımından düzgün olmadığına görə də məsləhət etmirik. İxlasla.com saytı tərəfindən təqdim olundu.